Qəbələ rayonunda 6 sotda, 7 yataq otağı, 7 sanitar qoşağı, panoramik villa. Ətraflı YouTube kanalında girib baxa bilərsiniz. Dağın möhtəşəm panoraması və super hovuzu. Suya tullanmaqla da olmaz da. İndi başla dərdim. Dərdim demək olmaz. Yaxşıdır. Suyun zadı şey. Yaxşıdır. $470,000 qiymətə. Ayıq ol, 470,000. İçində hovuz var, sauna var. Daha nə olan şeydir ki? Altı sotda, 7 yataq otağı, 7 sanitar qoşağı, onun 3.5 hovuzu, dağın möhtəşəm panoraması, hətta elektrik maşınlar üçün şarj alətinə qədər var. Saunası, besedkası, hər bir şey. 470,000. Kəllə vurmaqda ömrü boyu olmaqda. Kamçatka'dan salamlar. Qubada, Qəbələdə, Şəkidə, Astrada, Lənkəranda, Qaxda, Qusarda evlərimiz var. Günlük kiraya veririk.